Bakıda övladı ilə birgə özünü binadan atdığı deyilən Niftəliyeva Aytən İlham qızının və bir yaş yarımlıq qızı Niftəliyeva Tahirə Rəhman qızının ölümü ilə bağlı bəzi təfərrüatlar məlum olub. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmal Ağazadə publikası açıqlamasında bildirdi ki, hadisə Bakı şəhəri Səbail rayonu Badamdar qəsəbəsində baş verib. Qohumların dediyinə görə ailə münaqişəsi zəminində evdə mübahisə yaranıb. Qızın anası ilə də əlaqə saxlamışam, o hadisə baş verən zaman orada olmayıb. Ana bildirdi ki, bizi kızımdan çok uzak tuturdular, onunla ünsiyet kura bilmirdi. Kadın defelerle ailede şiddete məruz kalıp. Kız hayat yoldaşı kaynana ve kaynatası ile birlikte yaşayırmış. Hadise baş verende de kaynanası yanlarında olup, onun gözleri önünde olup her şey. Uşağın yere düşme sebebi de odur ki, körpəni elinin almak isteyerken o yere düşüb. Çünkü kadına defelerle deyiblər ki, senin elinin uşağı alıp sen de hara lazımdır oraya göndereceğiz. Onun psixoloji ve başka problemlerinin olduğunu deyirmişler. Çox güman ki, elə bu səbəbdən də qarşı tərəf uşağı dartanda yerə düşüb. Ardınca da qadın özünü atıb və səhərə yaxın dünyasını dəyişdi. Mərhumə Aytən Niftəliyevanın xalası saytımıza açıqlamasında qeyd etdi ki, o həyat yoldaşı ilə sevib ailə qurub, ancaq sonradan ailədə problemlər başlayıb ayrılmaq istəsə də icazə vermirdilər, deyirdilər ki, uşağını əlindən alacağı hədə-qorxu gəlirdilər. Qarşı tərəf iddia edir ki, qız tərbiyəsiz olub psixoloji problemləri var idi. Ancaq Aytənli yoldaşı qaynanası yola getmirdi, ona hər gün işgəncələr verirdilər. Bizə zəng etdilər ki, qızımız özünü atdı. Amma məlum oldu ki, intihar etməyib. Evdə münaqişə olub, Aytəni döyüblər, işgəncə verə-verə onu yuxarı dama qaldırıb orada dalaşıblar. Münaqişədə övladını əlindən dartıb almaq istəyiblər, uşaq yerə düşüb. Qız əyləndə əri onu itəliyib, Aytən orada kömək istəyib. Ancaq heç kəs köməyə gəlməyib, özünü itirib və yerə düşüb. Niftəliyeva Aytən İlham qızının qohumu olduğunu qeyd edən Natəvan Şahbazova sosial şəbəkə hesabında hadisəyə bu cür münasibət bildirib. Xanım qohumumdur. Əri və qaynanası tərəfindən öldürülüb. Gül kimi ağıllı, tərbiyəli, sakit qızımıza 3 ildə olmazın işgəncələrini edirdilər. Ailəsi dağılmasın deyə dözüb, amma bu canilikdir. O körpənin qanı yerdə qalmamalıdır. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi hadisə ilə bağlı məlumat yayıb. Məlumatda deyilir, ictimaiyyətin diqqətinə çatdırmaq istərdi ki, sosial şəbəkələrdə Aytən Niftəliyeva və körpə qızının ölümü ilə nəticələnən hadisə barədə yayılan məlumatla bağlı məsələ ailə. Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və aidiyyəti qurumların hər biri tərəfindən öz səlahiyyətləri çərçivəsində birgə araşdırılaraq müvafiq tədbirlər həyata keçirilməkdədir. Bu kimi hadisələrin cəmiyyəti sarsıldan insanlara və ailələrə faciəvi təsirini önləmək üçün vətəndaşlardan məişət zorakılığı hallarının şahidi olduğu da komitə o cümlədən 860 qaynar xəttinə müraciət etmələrini xahiş edirik. Bir daha qeyd etmək istəyirik ki, qadınlara, uşaqlara o cümlədən öz doğmalarına qarşı zorakılıq yol verilməzdir və biz hamılıqla belə halları şiddətlə qınamalı, həmçinin öz vətəndaşlıq borcumuzu yerinə yetirərək müvafiq dövlət orqanları və ictimai qurumlarla birgə bu bəlaya qarşı mübarizə aparmalıdır.